Həm də elə Günayın söhbətinin mövzusu yeməkdir. Kartuşlu elə nə? Qışa kartuşlu, tamam. Deyirəm, bir dəfə firi pişirəm. Mənə öt var yoldaşım, ad günümdə almışdı firi pişirəm. O qədər baha deyil o. Yox, hey, özünüz də pişirə bilək, də bilək. Ona çox yağ gedir. Yox. Onun içində mən toyuq zad da eləyir, qızardıram, balıq zad da qızardıram. Bax, bir dənə söyləyəm sənə. Adicə, sən o qazan var, qazanın içində semiçka yağın yarısını boşalt butulkanın. Onu deyirəm də mən... Kartofu ötən şey lazımdır ona, yağ. Bizim 12 nəfərə o 2 litrlik butulka bəsələməz. Kartofu rəsəliyində. Yağ qaynayandan sonra fərq etmir, salırsan, çıxardırsan tez-tez. Ona çoxlu yağ lazımdır, axı çox yağ olmasa nətər salıb çıxardırsan. Balaca qap götürə bilərik də. Mən onu da evdələmişəm, elə şeysiz. Balaca qazanın içində kuskay, qaynı... Ona iri kartof lazımdır, uzun-uzun doğruyursan.